Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda şagirdlərə görün nə satırlar, ehtiyatlı olun. Bakıda şagirdlərin şüuraltına təsir edəcək məktəb ləvazimatları satılır. Oxu az xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yer alıb. Belə ki, məktəb ləvazimatları satılan mağazaların birində şagirdlərin psixologiyasına təsir edəcək silah formasında qələmlər satışdadır. Nisbətən münasib qiymətə təklif olunan ləvazimatlar bir çox azyaşlı və yeniyetmələrin diqqətini çəkir.